Əziz və hörmətli izləyicilərimiz. Hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq ki, yeni xəbərlərdən hər kəs xəbərdar olsun. Öncedən təşəkkürlər. Cari ilin avqustunda Azərbaycan tərəfi İran'a məxsus yük maşınlarının rəsmi Bakının icazəsi olmadan Rusiya sülh məramallarının müvəqqəti məsuliyyət zonasına qanunsuz keçməsi barədə məlumat əldə etmişdi. Belə ki, 11 il 8 avqust tarixlərində İran'a məxsus 35 maşın 70 dəfə Laçın dəhlizinə daxil olub və çıxıb. Bundan sonra 11 avqustda İran İslam Respublikasının ölkəmizdəki səfiri Seyid Abbas Musavi Azərbaycan Xarici İşlər Nazirliyinə çağırılaraq nota verildi və İran tərəfinin Azərbaycanla bağlı atdığı qanunsuz addımlardan ciddi narahatlıq ifadə olundu. Kaliber tutub kanalı Bakının etirazına baxmayaraq bir ay sonra İran yük maşınlarının Azərbaycanın Qaraqök bölgəsinə qanunsuz daxil olmağa necə davam etdiyini göstərən eksklüziv video görüntülər əldə etdi. 11 avqustdan 10 sentyabradək xüsusən yanacaq və sürtük yağları ilə dolu 58 yük maşını müxtəlif məqsədlər üçün Xankəndiyə daxil olub. Daha sonra isə onlardan 55-i geri qayıdıb. Əldə olunan məlumata görə İranlılar və Ermənlər müxtəlif hilələrlə də əl atdılar. Məsəl üçün Rusiya sülh məramallarının müvəqqəti məsuliyyət zonasına yaxınlaşanda Xankəndinə gedən İran yük maşınlarının dəqiq sayını gizlətmək üçün onlara Erməni qeydiyyat nömrələri vurulur. Ancaq nömrələrin təkrarlanması və yük maşınlarına dəfələrlə vurulması diqqətdən qaçmır. Xatırlatmaq yerinə düşür ki, İran vətəndaşları avqust ayında Rusiya sülh məramallarının müvəqqəti məsuliyyət zonasında Qarabağda fəal şəkildə işlərə cəlb olunublar. İran tərəfinin Azərbaycanın hansı cavabı verəcəyi marağlıdır.